Azərbaycan xalqının, bizlərin ən böyük nigarançılığımız da buradadır ki, Türkiyənin adı yoxdur ortada. Azərbaycan hakimiyyəti isə Türkiyə əsas söz sahiblərindən biri olacaq deyirdi. Və nə baş verir? Necə düşünürsünüz? Qüdrət bəy, Türkiyənin yeri necə olacaq bu, əgər razılaşma baş verəcəksə? Bilirsiniz, mən baş verən hadisələrdə bizimkilərin, bizim siyasi rejimin daha doğrusu Türkiyəyə münasibətini hörmətsizlik sayıram, ən azından. Böyük hörmətsizlik sayıram. Çünki Dağlıq Qarabağda 44 günlük müharibənin qələbəsini təmin edən bayraqdarları yaddan çıxartmaq olmaz. Nə qədər minlərlə gənc evlatlarımızın həyatı o həmin bayraqdarların hesabına və başqa hərbi siyasi yardıma görə deməli mümkün oldu. Yoxsa bu olmasaydı Qarabağda itkilərimiz qat-qat daha çox olardı. Qat-qat daha çox. Baxın, və bunun müqabilində Bakıda hərbi paradda özünə təbliğat quran hakimiyyət Sayın Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğan'ın mən gəlib deməli Ramazan ayının bayramını Şuşada keçirəcəyəm, Qarabağda keçirəcəyəm bəyanatını nə etdi? Gəlmədi. Sayın Erdoğan, niyə gəlmədin? Veyahut da ki, növbəti bir bəyanat elədi, Türkiyədə çıxışlarından birində. Dedi ki, mən ad günümü Şuşada keçirdim. 26 Şubat, fevral, 26 26 Şubatda, bəli. Amma gəlmədi, niyə? Çünki 26 Şubata qədər bizim hökumət öz təbliğat maşınını işə saldı. Və gəlməmək üçün həm təbliğat elədi özünə, həm də Erdoğanın gəlməməsi üçün narahat nə vardısa o işləri gördü. Bilirsiniz, belə eləmək olmaz. Bu el içində bir söz var. Millət çörəyi qulağına yemir ki, hamı bunu görür. Millət görürsə bunu, deməli siyasilər, xüsusilə də böyük dövlətçilik təcrübəsi olan Türkiyə siyasiləri, qardaşlarımız bunu görür. Belə etmək olmaz. Və bu Azərbaycan hökumətinə hörmət şərəf gətirmir. Ayıb olsun Azərbaycan hökumətinə.